Atın üstüne peçet oldu, et temiz olur. At etleri peçet fırılır, ne olsun? Durma. Əslində burada satış necə aparılmalıydı? Əslində satış yox, hökumət kanalları özləri verirlər efirə ki, bütün ət dükanlarını bağlayırıq. Baxın ha, yaxşı. Sual oldu. Adama cərimə kəsirsən lap yaxşı. Cəriməcək 500 manat, 1000 manat, 5000 manat cərimə kəs. Və dükanı niyə bağlayırsan? Və dükanı niyə laqonla kəsirsən? Birbaşa kıfılı qoyub svarkalayırsan. Niyə? Fil xəstələnəndə fili mi həkimə aparırlar, həkimi mi filə yanına gətirirlər? Camış xəstələnəndə camışı mı həkimə aparırlar, yoxsa həkimi mi camışın yanına gətirirlər? Qoduqla. İndi bu heyvan kəsirsə heyvanı aparmalıdır baytara, gətirməlidir kəsməyə. Dəlisiniz siz. Baytar qəhbən balası gəlib yoxlamalıdır yerində. Almaniyada nətərdir ki, burada da hər şey var da, gəlir arada bir, 6 aydan bir. Həmişə gəlmirlər ki, 6 aydan bir gəldi, hop, yoxladı. Bir dənə problem çıxdısa, 100.000 getdi, ödə. Ət məhsullarına, hansı ki, burada süd məhsullar var. Süd məhsulların və ətin üzərində möhür yoxdur. Həftədə bir dəfə dana kəsir, yenə qoymadınız, imkan vermədiniz ki, danamızı... İçəridəki ətlərin zəhmət olmasa sənədini təqdim edin. Məsələlərə? Axırıncını gətirmişəm, ətinə götürüb, kəsin parkına bax. Bax, mən 117 kilo ət gətirdim. Bəli, mən kəsin parkına bax, bəli. Tamam, başa düşürəm. Bir dəqiqə səbir edin. Buyurun. Belə deyək, sənədin sizin alınma tarixini yetişdir, düzdürmü? Məhv oldu. Məhv olmuyor, bir tane dinləyin. Buyurun. İçəridə hazırda... Buyur. Zəhmət olmasa. Baxın, içəridəki ətlərin... Çəkək, baxaq görə 117-dən artıq gəlsə, nə lazımdır cərməni yaz. 70-60 lət qalıb. Bəli, bax, mövcud müddəti bitib, ətin saxlanma... Yemək, ətin saxlanma olmaz. Qanuni olaraq ətin saxlanma müddəti var. Və ətin saxlanma müddəti sənəd üzərində də görünür ki, 20-si oktyabr tarixində bitmişdir. Mən ona görə sizə bilmək istəyirəm ki, yenisini özünüz kəsmişsiniz. Kəsməmişəm, bacım, kəsməmişəm. Satış olunmur, ət getmir. 5 günün əti çöldə olmalı ola bilməz. Baxın, ət çöldə... 800 manat verməli onu da deyirəm, mən çəkim məndən. Bu nə tələb edin? Başı qarab deyil bunlar onlar. Yatıb durur, gündə bir keyf çiləşirlər. Rüşvət istəyir. Grajdanska Xəzərlə markalı maşınla gəlirlər güdürlər. Ya pul verməlisən, ya bağlamalısan. Nə qədər pul? 30 manat, 20 manat, asat tuturur. Amma özü bir sual verir, xəbər yoxdur. Bu qəhbələr indiyə kimi 30 manat, 20 manat hər gün alıblar, hər gün alıblar. İndi bunları xodlayıblar, ortaya salıblar, bu baytarlıq işçilərdir. Xodlayıb ortaya salıblar ki, gedin bütün ət dükanları bağlanılmalıdır. Nə bilim, görürsünüz, sənəd olana da nə deyir? 5 gündə də Mehriban Əliyevanın marketlərində ət 5 günə satılıb qutarırmı ki? Orada da ət el olur ki, aylarla qalır orada. Soyuducuda qalır da. Fikir verin ha. İndi o vaxt da düz olsaydı nə izam için eləyəcəkdi? Ətin üstü açıqdır, orada çipin qona bilər, bu gigiyena belədir, o biri ne ya belədir və salam belə şeylər deyəcək. Sadəcə yadınızdadır da, qırmızı taksilər ölkəyə gəldi, ha qırmızı taksilər. Dedim ha millət, Leyla Əliyeva aeroportun, bütün o qırmızı taksilər aeroportdan adamlar daşıyacaq. İndiyə kimi Uber, o Bolt taksilər 10-15 manada daşıyırdı aeroportdan. İndi heç kimi buraxmayacaqlar aeroporta, havalimanına. Leyla Əliyevanın taksiləri adamın birini 30-35 manada metro ayağına gətirəcək. Mən dedim mi? Dedim. Mən deyən 2-3 həftə sonra heç bir ay çəkmədim. Mən deyəni gördünüzmü? Gördünüz. Leyla Əliyeva bu biznesə əl qoydu. İndi bax deyirəm sizə. Bütün ət dükanları bağlanılmalıdır, məhdudiyyətlər qoyulmalı. İndi əlbəttə ki, elə ət dükanı olacaq ki, Vilayət Eyvazovundur, ya qohumunundur. Bəzi bir ikisi qala bilər, bir neçəsi qala bilər. Amma hamısını bağlayacaqlar. Bağlayacaqlar, onları bezdirəcəklər. Qanunu işləyənləri bezdirəcəklər, bağlayacaqlar. Ancaq Mehriban Əliyevanın Hindistandan ölü heyvan ətlərini gətirib tərkibinə rəng və zəhər vurduraraq xalqa satacaqlar. Və mən bunu hakimiyyətin içindən alıram bu məlumat. Və mən bunu haçanla deyirdim sizə. Bir ay, 2 ay bundan qabaq deyirdim. Ay millət, xəstəlik yayırlar. Dabaq xəstəliyi deyirlər. Amma bu dabaq xəstəliyi deyil ha. Bu başqa cürə xəstəlikdir. Heyvanları zəhərliyirlər, qəsdindən ki, satışı dayandırsınlar ya da mağazaları bağlasınlar. Gördünüz mü? Satışı dayandırmaq istədilər, heyvan kəsim satışı. Gözlər ki, bir gün qabaq mən hərəkətə keçdim. Ona görə hələ ki, bu sistemdə yox, hələ ki, mağazaları bağlamaq sisteminə yapışıblar. Nə oldu qəhvə balaları? Bu boyda Bakı şəhərində, bu boyda Azərbaycanda bir dənə qanuni ət dükanı yox idi mi? Qəhvə balaları. Bir ardıca bütün ət dükanlarını bağlayırlar. Nətər deyirəm sizə. Bəli, o kişi düz deyir, o qəssab. O qəssab düz deyir. Əvvəllər 20-30 manat alıb gedirlər. İndi gəlirlər, deyirlər ki, yox, çəkilişdən, məkilişdən, polisdən gəliblər. Öyle sıvarka ilə, muvarka ilə, hamısı bağlanmalı. 20-30 manada da yaxın durmurlar. Mehribanın komandası da, dallağın. İlham Əliyev ailəsi Hindistan, Pakistan, Bangladeş, İndoneziyanın bir hissəsi. Hansı ki orada inəyi Allah hesab edirlər, kəsmirlər. Orada inəyin ətinin kilosu, yəni mal ətinin kilosu 50 sentdir. 1 eurodan 50 sentdən alırlar, 1 manat eləmir. Silkveyn təyyarələri zaten boşdur. İndi işit savaşmır ki, terör örgütünə silah daşısın İlham Əliyev, pul alsın. İndi oradan o Silkveyn təyyarələri ancaq ət daşıyacaq, yerli bazarı məhv edirlər, xaricdən gətirirlər. Və salam, hələ İlham Əliyev bu əti Türkiyədə satacaq. Azərbaycan bazarı biraz azdır ha. Azərbaycan bazarı azdır, balacadır.
o qədər böyük ət, o qədər neçə milyon ton danışıblar. Türkiyəni də əl alacaqlar. Türkiyədə paylayacaqlar. Azərbaycan da zəhəriyyəcələr Türkiyədə. Narahat olmayın. Cərimə tətbiq edilir, başa düşün. Elə cərimə ilə. Bəs niyə cəmaatın mağazasını bağlayırsınız? Dükanlarına Mehriban Əliyevanın göstərişi ilə hücuma keçiblər. Bağlayırlar ki, Paşayevlərin gətirdiyi ətlərin satışı çoxalsın. Mən buna deyəndə inanmırdınız. İndi görürsünüz, ortaya çıxır özlər, sındırcasına cəmaatın çörəyin kəsilir. Gör, nə qədər adamın çörəyin kəsirlər. Elə belə baxmayın bu işlərə, dostlar.